Yeri gəlmişkən, Ali Məktəblərin magistraturasında bu tədris ili üçün dövlət sifarişli yerlərin sayı açıqlanıb. Təhsil Nazirliyindən verilən məlumata görə, Ali Məktəbləri magistraturasına 9758 plan yeri ayrılıb. Onlardan 3405-i dövlət sifarişlidir. Ayrılan plan yerləri 178 ixtisas və 750-dən çox ixtisaslaşma üzrədir. Və Təhsil Nazirliyi bu il son zəng tədbirlərinin keçirilməyəcəyi məsələsinə də aydınlıq gətirir. Və Nazirlikdən verilən məlumata görə, ölkəmizdə koronavirus pandemiyası ilə əlaqədar karantin rejimi davam etdiyindən bütün kütləvi tədbirlər kimi son zəng tədbirlərinin də keçirilməsi nəzərdə tutulmur. Hər il keçirilən son zəng tədbirlərinin bu il ənənəvi şəkildə keçirilməsi mümkün olmayacaqdır. Bu da o səbəbə görədir ki, ölkəmizdə hal-hazırda xüsusi karantin rejimi mövcuddur və bu proses davam edir və ona görə də İyun ayının 12-sində keçiriləcək son zəng tədbiri, yəni məktəblərdə, ümumi təhsil müəssisələrində təhsilinin son günü kütləvi tədbirlər şəklində keçirilə bilməz. Ona görə də onlayn şəkildə bu cür tədbirlərin keçirilməsi mümkündür.